Bildiğiniz gibi 2012. yılı geride koyduk ve 2013. yılda kademlerimizi bastık. Sen bana söylemiştiniz ki, ben fala bakıram, hatta Kur'an'la bile. Bugün, ama qeyd edirsiniz ki, ben fala bakmıram. 5 vaxt namaz kılan kimse bu şekilde bu qələti eləməz. Mən öz xoşumla bu işlə məşğul olmuram ki. Mən bir il xəstəyə yatmışam, amma verici verildi. 2013-cü ildə mənə nə gözlənilir?